Salam hər vaxtınız xeyir olsun. Söz verdiyim kimi hər həftə aksiyam davam edir. Onun aksiyadır ailə hakimiyyətini açıqolarda gəzdirmək. Bu günləri tam fərqli formatdadır. İlham Əliyevin qonaq otağı və Mehriban Əliyevanın qonaq otağından sizi tanış edəcəm. Buyurun baxın. Baxın bax bura. Deməli Mehriban Əliyevanın qonaq otağıdır. Gördüyünüz kimi bak qonaq otağı Arif Paşayev, sonra gəlir Di Familia Der Diktatorim və Açıqonun üzərindədirlər. Mehriban Əliyeva, Arif Paşayev, xoşunuza gəlir belə gəzmək, hər həftə gəzdirəcəm və ikinci qonaq otağı təbii ki Əliyevlər hakimiyyəti. Heydər Əliyev, oğlu İlham Əliyevlə Açıqonun üzərində fikirləşirlər. Yeni formatdır. Və onların əlməymunu baş prokuroru Kamran Əliyevi, o Kamran Əliyevdir ki, məni şəxsən qəbul edib və haqlı sayıb, lakin və lakin Arif Paşayev pirişalıq etdiyinə görə Hacı İbrahimə ona qarşı bir tədbir görə bilmirdi. Bax, bu vəziyyətdə gələcəksiniz. Siz öz həyatsızlığınızdan əl çəkməyin, mən də öz haqqımdan. Görək sonunda kim qalib gələcək. Yeri gəlmişkən, bax bu, şərəfsiz Arif Paşayev dələduzların pirişasıdır və vitse prezidentin atasıdır, debil prezidentin isə qayın atasıdır. Bax, bu ailənin əlində Azərbaycan ölkəsi əsir yesir qalıbdır. Nə baş prokuror, nə DTX naziri Əli Nağıyev quldurlara qarşı mübarizə apara bilmirlər. Çünki onlara kırışalıq edənməz Arif Paşayev, Mehriban Əliyeva, İlham Əliyevdir. Bu da Mehriban Əliyeva yaxından göstərim, bax, qonaq otağıdır. Hər həftə söz verdiyim kimi yeni formatda, yeni dizaynda bax bunları belə gəzdirəcəyik. Bəyənin və paylaşın. Darum İxmaq Edas, aksiyon dizə şayzı familiya, cirka drastik yari prezident. Bu maz kaynı problem, ixnik bu maxın dayını gizil. Ya. Dizə şayzı familiya ya. Çəkmaq foto, İxmaq? Ya, İxmaq el videos. Aber nicht dein Gesicht, diese scheiße Familie, dieser Präsident, dieser Vater tot, nachher kommt Sohn, 30 Jahre eine Familie Präsident. Ja. Dieser Präsident von, Vater von Vizepräsident. Kein Problem, machst du das, kein Problem. Diese Scheiße Familie. Diese Chance du andere Zimmer. Chance. Ja, diese Vizepräsident. Frau von Präsident, erste Vizepräsident. Diese Scheiße Familie. Präsident und Vizepräsident. Ja. Hey, ciao. Ciao, ciao. Bak gördüğünüz gibi bir stresle geldim. Öz ihtiyaçlarını. Düz, bax, Kamran Əliyev, sən başının üstündən İlhamla Heydərin üstündən etdi. Bax, belə-belə davam edəcəyik. Və burada Mehriban Əliyevanın qonaq otağıdır. Baxın, bu bəhbəhlə saxladığımız Mehriban Əliyeva. Xeyirsevər, sürsevər. Bu vəziyyətdə gəzəcəksiniz. Bizimlə qalan videoları bəyənin və paylaşın.